Gəncədə Ramazan ayının yekunlaşması münasibətilə bayram namazı şəhərin bütün məscidləri ilə yanaşı İmamzadə ziyarətgahında da qılınıb. Dualar oxunub, Allahdan bağışlanmaq, ölkəmizin firavanlıq, ruzi bərəkət arzulanıb. Möminlər həmçinin bugünün əsas ayinlərindən sayılan fitrə zəkatı da çıxarıblar. İnsanlar bir-birlərini İslamın iki əsas bayramından biri olan Ramazan münasibəti ilə təbrik ediblər. İmamzadə dini kompleksində şəhər rəhbərliyi tərəfindən açılan çay süfrəsi də təşkil edilib. İslam dünyasının müqəddəs sayılan ayın başa çatması münasibəti ilə insanlar tərəfindən ziyarətgah ziyarət edilib. Ramazan ayı xeyriyə ayıdır, paylaşma ayıdır, yardımlaşma ayıdır, Allaha yaxınlaşma ayıdır. Bu ayda dövlətimizin rəhbərliyi və Heydər Əliyev Fondunun rəhbəri birinci xanım, vitse prezident Mehriban Əliyeva tərəfindən Gəncə şəhərində İmamzada ziyarət kompleksinin mərasim zalında 600 nəfərlik ehsan verilmişdir. Bu süfrələrdə insanlarımız birləşmiş, vəhdət təşkil etmiş.